Mən xahiş edirəm, sosial yardıma mənə köməkli gəliyorum. Nə olar, xahiş edirəm, hara gedirəm, mənə deyirlər ki, ged ya işdə, ya neynə. Mən bu uşağı bə neynəyim, nə tər saxlayayım. Kanalımıza müraciət edən Məhbubə Mirzəyeva bildirir ki, Aylin Amid qızı Mirzəyevanı öz himayəsinə götürüb. Əlavə edir ki, qəyyumluğa götürdüyü nəvəsi məktəblidir, lakin maddi cəhətdən çətinlik çəkdiyindən onu təmin edə bilmir. Vətəndaş qəyyumluqla bağlı ödəniş almadığını da bildirir. Qeyd edir ki, məsələ ilə bağlı aidiyyatı qurumlara müraciət etsə də heç bir nəticə yoxdur. Bir uşaq qəyyumluğuma götürmüşəm, himayəmdədir Mirzəyeva Aylin Amid qızını. Ana xəstədir, ağır, ata da evlənib, ayrılıb. Heç bir yerdə köməkliyim yoxdur. Kənd səviyyətinə müraciət eləmişəm, gedmişəm, icra hakimiyyətinə müraciət eləyirəm ki, mən qəyyumam da dostluq mərkəzinə müraciət elədim. Dedilər ki, yox xanım, sizi düşmür. Və dedim, mən qəyyumam, axı qəyyumluq kağızını götürüb aparmışam. Heç qəyyumluq pulu da almıram. Heçsinə, heç bir yerdən gəlirim yoxdur. Deyir ki, bəs biz köməklik eləyə bilmərik sənə. Bək deyirəm, niyə görə bunu mənə qəyyumluğa veriblər, baş üstü dönüm. Qəyyumluğa veriblər bu uşağı mənə. Və mən də bir yerdən gəlirim yox. Qoca arvad, ağırlı adamam, qıçım qolum ağrıyır, xəstə adamam. Mən bəs bunu, mən bu uşaq, məktəbli uşağı nəyinə saxlayayım? Vətəndaş kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyev və birinci vitse-prezident Mehriban Əliyevaya müraciət edir. O, ona sosial müavinət verilməsi üçün yardım edilməsini xahiş edir. Xahiş edirəm sizdən, Mehriban xanım, İlham Əliyev, mənə köməkli gəliyorsun. Mən xahiş edirəm, sosial yardıma mənə köməkli gəliyorsun. Nə olar, xahiş edirəm, hara gedirəm, mənə deyirlər ki, ged ya işdə, ya neynə. Mən bu uşağı bə neynəyim, nə tər saxlayayım.